Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Fövqəladə Hallar Nazirliyinin bir qrup hərbçisinə ali hərbi rütbələr verilib. Prezident İlham Əliyev Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyinin hərbi qulluqçularına ali hərbi rütbələrin verilməsi haqqında sərəncam imzalayıb. Sərəncam əsasən Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyinin bir sıra hərbi qulluqçularına ali hərbi rütbələr verilib. General-leytenant ali hərbi rütbəsi general-mayor İlham Əyyuboğlu Abdullayevə, general-mayor Şahmar Ənvəroğlu Paşayevə verilib. General-mayor ali hərbi rütbəsi Polkovnik Adil Ələskəroğlu Abdullayevə, Polkovnik Əşrəf Məmmədoğlu Qasımova və Polkovnik Raul Süleymanoğlu Zeynalova verilib. Bu sərəncam imzalandığı gündən qüvvəyə minir. Bakı Apellyasiya Məhkəməsində sabiq birlik komandiri general-leytenant Rövşən Əkbərov barəsində olan hökmdən verilən apellyasiya şikayəti üzrə məhkəmə iclası başlayıb. Hakim İlqar Murquzovun sədrliyi ilə keçirilən prosesə jurnalistlər buraxılmayıb. Qeyd edək ki, rəsmi məlumata əsasən Rövşən Əkbərovun 2001-ci ilin mayın 31-dən iyunun 1-nə keçən gecə Kiyev şəhəri Dekstiyarov küçəsi 7 ünvanında yerləşən Sikora kafesində yeyib içdikdən sonra saat gecə 4 radələrində həmin kafenin yaxınlığında Elçin Əliyev ilə aralarında yaranmış cüzi münaqişə səbəbindən huliqanlıq niyyəti ilə sonuncunun ürək nahiyəsinə kəsici, deşici predmetlə xəsarət yedirərək Elçin Əliyevi qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Əkbərova Cinayət Məcəlləsinin 12.1, 120.2.2 qəsdən adam öldürmə və 12.1, 221.3 huliqanlıq maddələri ilə ittiham elan edilərək barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Onun barəsində olan cinayət işinin istintaqı başa çatdırılaraq baxılması üçün Bakı Hərbi Məhkəməsinə göndərilib. Məhkəmənin hökmü ilə o, 10 il müddətinə azadlıqdan məhrum edilib. Hökmə əsasən Əkbərovun ittiham olunduğu Cinayət Məcəlləsinin 12.1, 221.3-cü huliqanlıq maddəsi ittihamdan xaric edilib. Zərər çəkmiş tərəfin mülki iddiası qismən təmin olunub. Vətən müharibəsi iştirakçılarına qarşı dələduzluq edən informasiya resursunun rəhbəri barəsində həbs qəti imkan tədbiri seçilib. Bu barədə Baş Prokurorluqdan məlumat verilib. Məlumata görə, Bəyaz TV YouTube kanalının rəhbəri Rüstəmov Bəhram Alməmmədoğlunun ayrı-ayrı vətəndaşlara qarşı hədə-qorxu ilə tələb etmə və dələduzluq əməllərinə yol verməsi barədə daxil olan müraciətlər əsasında Baş Prokuror yanında Korrupsiya Qarşı Mübarizə Baş İdarəsi tərəfindən əməliyyat axtarış tədbirləri keçirilib. Həyata keçirilmiş təxirəsalınmaz tədbirlərlə Bəhram Rüstəmovun özünü müxbir kimi təqdim edərək Samux rayon ərazisində yerləşən təhsil müəssisələrində güya baş vermiş qanunsuzluqlarla bağlı yalan məlumatları internet resursunda yerləşdirib yayacağı hədəsi ilə həmin müəssisələrin rəhbərlərindən müxtəlif məbləğlərdə pul tələb edib almasına əsaslı şübhələr müəyyən edilib. Bundan başqa Bəhram Rüstəmovun Bakı şəhərində ayrı-ayrı şəxslərdən, o cümlədən Qarabağ müharibəsi iştirakçılarından onların qazi kimi ev və avtomobil növbəsinə qeydiyyata salınmalarına eləcə də digər vətəndaşlardan cinayət məsuliyyətinə cəlb edilmiş tanışının məsuliyyətdən azad olunmasına köməkliyi göstərilməsi adı ilə müxtəlif məbləğlərdə pul vəsait alıb. Onlara qarşı dələduzluq etməsinə, bu hərəkətləri ilə sonuncuları rüşvət verməyə təhrik etməsinə əsaslı şübhələr müəyyən olub. Həmçinin ilkin araşdırmalarla Bəhram Rüstəmovun cinayətkar fəaliyyətini həyata keçirmək məqsədi ilə rəhbəri olduğu Bəyaz TV.az MMC-nin nəzdində özünün sədri olduğu Vətəndaş Nəzarəti Şurası adlı təsisat yaratdığı müəyyən olub. Həmin şuranın bölgə təşkilatlarının yaradılması və üzvlərin seçilməsinə dair protokol və qərar nümunələri aşkar olunaraq sübut qismində götürülüb. Qeyd edilən faktlarla bağlı cinayət işi başlanmaqla Bəhram Rüstəmova Cinayət Məcəlləsinin 178.2.2, 178.2.3 şəxs tərəfindən öz qulluq mövqeyindən istifadə etməklə təkrar tölədən dərəzlu 182.2.2 hədə-qorxu ilə tələb etmə və 32.4 3.
312.2 rüşvət verməyə təhrik etmə maddələri ilə ittiham elan edilməklə barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Hazırda təqsirli şəxslərin, eləcə də Bəhram Rüstəmovun qanunsuz hərəkətləri nəticəsində ziyan dəymiş digər şəxslərin dairəsinin müəyyən olunması istiqamətində intensiv istintaq hərəkətləri davam etdirilir. Azərbaycan Respublikasının Baş Prokurorluğu iş üzrə təqsirləndirilən şəxs Bəhram Rüstəmovun qanunsuz əməllərindən zərər çəkmiş şəxslərdən bu barədə 961 çağrı mərkəzi və 161 qaynar xətt əlaqə mərkəzinə müraciət etmələrini xahiş edir. Şəmkir-Gədəbəy yolunun Şəmkirdən keçən hissəsi buz bağlayıb. Hazırda yolda avtomobillərin hərəkətində problemlər yaranıb. Gecə saatlarından başlayaraq avtomobillər hərəkət edə bilmir. Əraziyə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin Şəmkir rayon 25 saylı yol istismar məhdud məsuliyyətli cəmiyyətinin texnikası və canlı qüvvəsi cəlb olunub. Əsasən yük maşınlarının hərəkətində çətinlik yaranıb. Yola qum və duz səpilib. Avtomobillərin hərəkətinin bərpası üçün işlər görülür. Qeyd edək ki, dekabrın 21-dən 25 nədək ölkə ərazisində havanın temperaturu ötən günlərlə müqayisədə aşağı inib. Dağlıq və dağətəyi rayonlarda sulu qar və qar yağacağı gözlənilir. Məktəb və bağçaların açılması, ünsiyyət mühitinin genişlənməsi uşaqlar arasında xəstəliklərin artmasına səbəb olub. Çünki bu zaman üst və aşağı tənəffüs yolları infeksiyalara aktivləşir. Bunu Səhiyyə Nazirliyinin mütəxəssis eksperti, pediatr Erkin Rəhimov deyib. O qeyd edib ki, bəzən uşaqlar xəstə olduğu zaman ətrafdakıları tez bir zamanda yoluxdurur. Əlamətlər əsasən qızdırma, öskürək, burun axıntısı, iştahsızlıq, halsızlıq kimi özünü biruzə verir. Valideynlər övladlarının mütəmadi şəkildə xəstələnməsindən çox narahat olur. Əslində, uşaqlar fərqli viruslara yoluxur, sadəcə əlamətləri eynidir. Təbii ki, uşaqlar da koronavirusa yoluxa bilər, amma onların mövsümü xəstəlikləri COVID-19 deyil. Nazirlik rəsmisi bildirib ki, pandemiya dövründə bəzi valideynlər övladlarına peyvənd vurdurmaqdan ehtiyat edirlər. Hətta etdirilməsi mütləq olan peyvəndlər gecikdirilir. Bu səbəbdən və ünsiyyət artdığından xəstəliklərə yoluxma ehtimalı da artmış olur. Qızılca və digər təkrar artma təhlükəsi olan xəstəliklərə yenidən rast gələ bilərik. Odur ki, burdan valideynlərə səsləndirəm ki, bütün peyvəndləri vaxtında vurdursunlar. Xüsusilə də qrip virusuna qarşı peyvənd vurdurulmalıdır. Bu peyvəndi 6-cı aydan sonra vurdurmaq mütləq şəkildə tövsiyə olunur. Rəhimovun sözlərinə görə, ilk 6 ayda körpələrdə tez-tez xəstələnmə müşahidə olunmur. Çünki həmin müddətdə anadan körpəyə cift yolu ilə keçən qoruyuculuq olur. 6-cı aydan sonra qoruyucu funksiya azalır. Ana südü də körpəni qoruyur. 6 ay, 2 yaş müddətində ünsiyyət artır və nisbətən tez-tez xəstələnmə olur. Bu müddətdə ayda 2 dəfə xəstələnmə normaldır. Ən pik xəstələnmə göstəricisi bağça yaşlarında 2 və 5 yaşda qeydə alınır. Lakin xəstələnmə tezliyinin səbəbini araşdırmaq lazımdır. 6 yaşdan yuxarı uşaqlarda isə xəstələnmə tezliyi aşağı düşür deyə pediatr Erkin Rəhimov bildirir. İqtisadi və nəqliyyat əlaqələrinin bərpası üzrə üç tərəfli işçi qrupu Arazdəyən Horadiz dəmir yolunun mərhələli şəkildə açılması variantını müzakirə edir. Bunu Ermənistan baş nazirinin müavini Mqır Qriqoryan söyləyib. Onun sözlərinə görə müzakirələrə çıxarılan variantlardan biri də Mehri və Mincivan Horadiz hissələrində yeni dəmir yolunun çəkilməsini gözləmədən Naxçıvandan İrana kommunikasiyanın açılması məsələsi olub. Mövcud infrastrukturdan istifadə etməklə gerçəkləşdirilə biləcək hər hansı kommunikasiya xəttinin açılması imkanı əlbəttə ki, bizim üçün arzu olunandı. Amma bu danışıqların mövzusudur və hansı razılığa gələcəyimizi hələ də deyə bilmərəm. Qriqoryan bildirib ki, digər variant İcavan-Qazax dəmir yolu xəttinin açılması imkanları müzakirə olunub. Baş nazirin müavini qeyd edib ki, hazırki mərhələdə xərc və faydaların lazımi nisbətini verən daha realistik layihələr nəzərdən keçirilir. Heç bir variant gündəmdən çıxarılmasa da, İndi hazırki danışıqlar mərhələsində tətbiq olunan məsələlər müzakirə edilir. O vurğulayıb ki, Türkiyə ilə dəmir yolu xəttinin bərpası hələlik heç bir detala varmadan konseptual səviyyədə müzakirə edilir. Təbrizdə binanın çökməsi nəticəsində ölənlərin sayı 5-ə çatıb. Hadisədə 15 nəfər xəsarət alıb. Qeyd edək ki, ötən gün Təbrizin Şəhid Behişti küçəsində 5 mərtəbəli bina qarç partlaması nəticəsində çöküb. Partlayış qonşuluqda olan daha 2 binaya ziyan vurub. Bundan öncə hadisə nəticəsində 12 nəfərin xəsarət aldığı bildirilmişdi.
Bugün Bakıda keçirilən Azərbaycan-Türkiyə 1-ci enerji forumunda 6 sənəd imzalanıb. İmzalanan ilk sənəd Azərbaycan-Türkiyə 1-ci enerji forumunun protokolu olub. Protokolu Azərbaycanın energetika naziri Pərviz Şahbazov və Türkiyənin energetika və təbii sərvətlər naziri Fatih Dönməz imzalayıblar. Nazirlər Türkiyə Respublikasının Enerji və Təbii Sərvətlər Nazirliyi ilə Azərbaycan Respublikasının Energetika Nazirliyi arasında təbii qazın tədarükünə dair anlaşma memorandumuna da imza atıblar. Üçüncü sənəd Azərbaycan hökuməti ilə Türkiyə hökuməti arasında mədəncilik sahəsində əməkdaşlıq haqqında saziş olub. Sazişi Azərbaycanın Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev və Türkiyənin Energetika və Təbii Sərvətlər Naziri Fatih Dönməz imzalayıb. Dördüncü sənəd Azərbaycan Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Mineral Xammal Ehtiyatlarından İstifadə Agentliyi və Azergold Qapalı Səhmdar Cəmiyyəti ilə Türkiyənin Energetika və Təbii Sərvətlər Nazirliyinin Mədən Tədqiqi və Axtarış Baş İdarəsi və MTA Beynəlxalq Mədənçilik Şirkəti arasında əməkdaşlığın həyata keçirilməsi sahəsində anlaşma memorandumudur. 5-ci sənəd Azərbaycanın Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Geoloji Kəşfiyyat Xidməti ilə Türkiyənin Energetika və Təbii Sərvətlər Nazirliyinin Mədən Tədqiqi və Axtarış Baş İdarələri arasında yer erimləri sahəsində əməkdaşlığa dair anlaşma memorandumu olub. Sonuncu sənəd isə Azərenerji Açıq Səhmdar Cəmiyyəti və Türkiyə Elektrik İletişim Anonim Şirkəti arasında əməkdaşlıq protokolu olub. Bu sənədi Azərenerji ASEC-nin prezidenti Babar Zayev və Türkiyə Elektrik İletişim Anonim Şirkətinin baş direktoru Orhan Kaldırım imzalayıblar. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidməti hava şəraitinin qeyri-sabit keçəcəyi barədə növbəti dəfə xəbərdarlıq yayıb. Xidmətdən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında qısa müddətli fasilədən sonra havanın dekabrın 25-nədək ara bir yağıntılı olacağı, bəzi yerlərdə sulu qara, nisbətən yüksək ərazilərdə qara keçəcəyi gözlənilir. Ayrı-ayrı yerlərdə intensivləşəcəyi ehtimalı var. Şimal qərb küləyinin sürəti dekabrın 23-də ara bir güclənəcək. Havanın temperaturu ötən günlərlə müqayisədə tədricən 8-10 dərəcə aşağı inəcək. Azərbaycanın rayonlarında dekabrın 25-nədək hava şəraitinin yağıntılı olacağı, bəzi yerlərdə qar yağacağı gözlənilir. Əsasən dağlıq və dağətəyi rayonlarda yağıntının intensiv və güclü olacağı ehtimalı var. Qərb küləyi ara bir güclənəcək. Havanın temperaturu ötən günlərlə müqayisədə tədricən 8-10 dərəcə aşağı inəcək. Dağlıq və dağətəyi rayonlarda yolların buz bağlayacağı ehtimalı var. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.